Prezident İlham Əliyev Azərbaycanın ictimai-siyasi həyatında fəal iştirak edən bir qrup şəxsi əməkdar jurnalist Fəxradının Azərbaycan Prezidentinin fərdi təqaidinin verilməsi, digərlərinin 2-ci dərəcəli vətənə xidmətə görə, 3-cü dərəcəli vətənə xidmətə görə ordenləri, tərəqqi medalı, Azərbaycan Prezidentinin fəxri diplomu ilə təltif edilməsi haqqında sərəncamlar imzalayıb. Daha bir sərəncamla Azərbaycanın beynəlxalq müstəvidə əlaqələrinin inkişafına verdiyi tövhəyə görə Vaira Vicky Freyberg'a Azərbaycan Prezidentinin fəxri diplomu ilə təltif edilib.